Rusiyanın Novaya Qazetası Beynəlxalq Bankın 15 il həbsə məhkum edilmiş sabiq sədri Cahangir Hacıyev ilə bağlı araşdırma dərc edib. Milyarder olmaq istəyən həbsxanada oturacaq başlıqlı araşdırmada Hacıyev ilə ölkə başçısı İlham Əliyev arasında münasibətlərin gərginləşməsi, bu bankın nəqliyyat filialı vasitəsilə ölkədən çıxarılan 2,9 milyard dolların ABŞ və Avropa siyasətçilərinin satın alınmasına xərclənməsi və başqa detallardan bəhs olunur. Cahangir Hacıyevin istefasından az öncə bankın səhmlərinin dünyadakı böyük birjalarda satış üçün hazırlıq prosesi başlamışdı. Bunun üçün əvvəlcə Beynəlxalq Bankın səhmlərinin dövlətə məxsus nəzarət paketi özəlləşdirilməli idi. Beynəlxalq Bankın səhmlərinin yarıdan çoxunun dövlətə məxsus olmasına baxmayaraq, o tam dövlət bankı deyildi. O zaman banka rəhbərlik edən Hacıyev həm də bankın səhmlərini almağa başlamışdı. Artıq 2010-cu ildə səhmlərin 30% şəxsən Cahangir Hacıyevin nəzarətində idi. Lakin onların cəmi 0,2%-ni öz adına rəsmiləşdirmişdi. Qalanı isə qohumları və yaxın dostlarının adına idi. Beynəlxalq Bankın özəlləşməsi prosesi 15 iyul 2015-ci ildə İlham Əliyev dövlətə məxsus səhmlərin özəlləşdirilməsi barədə fərman imzaladıqdan sonra başladı. Məhz həmin vaxtda İlham Əliyevə çatdırıblar ki, Cahangir Hacıyev Beynəlxalq Bankın dövlətə aid olan nəzarət paketini əldə etmək niyyətindədir. Bu işi reallaşdırmaq məqsədi ilə kredit almaq üçün artıq qərbdə danışıqlara da başlayıb. Danışıqlar əvvəlcədən hazırlanmış və Azərbaycanın hakim elitası ilə razılaşdırılmamışdı. Görünən budur ki, Cahangir Hacıyevə bunu bağışlamadılar deyə yazıda qeyd olunur. Maliyyə Nazirliyi Cahangir Hacıyevin ölkədən qeyri-qanuni olaraq ofşorlara 5 milyard dollar çıxardığını iddia etmişdi. Hacıyev məhkəmələrinin birində Maliyyə Nazirliyinə cavab olaraq əsl benefislərin kimliyini açıqlayacağı ilə hədələmiş, bununla da hakim ailəyə işarə etmişdi. Stat. Bugün xaricdəki təsisçi şirkətlərə sorğu verin, görün benefislər kimlərə məxsusdur, Cahangir Hacıyevə yoxsa Samir Şərifov və digərlərinə. Mənimsənildiyi iddia edilən vəsait layihələrə sərf olunub. Bugün həmin layihələr öz əllərində olduğundan sənədləri vermirlər. Nə baş verdiyini siz də, mən də yaxşı bilirik. Şou göstərəndə heç olmasa yaxşı təşkil edin. Statın sonu.